Real televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasında epidemioloji vəziyyət mürəkkəbləşməkdə davam edir. Belə ki, hər gün ölkədə COVID-19'a yoluxanların sayında və ən əhəmiyyətlisi isə COVID-19'dan vəfat edənlərin sayında artım müşahidə olunur. Rusiya Federasiyasında epidemiyanın ilk aylarında, yəni yaz aylarında gün ərzində bu virusdan 100-200 nəfər vəfat edirdisə, hazırda yeni növ koronavirustan vəfat edənlərin sayı ölkə ərazisində 500 nəfərdən çoxdur və əlbəttə ki, bu rəqəm ölkə rəsmilərini və Rusiyanın Rospotrebnadzor təşkilatını, həmçinin operativ qərargahı narahat edir və ölkə prezidenti Vladimir Putin bununla əlaqədar bu vəziyyəti nəzarətə götürməyi tapşırıb. İndi isə sizlərə ilkin olaraq statistik məlumatları da xatırlatmaq istərdim. Belə ki, Rusiya Federasiyasında son sutka ərzində COVID-19'a yoluxanların sayı 28.145 nəfər olub və qeyd edim ki, bu rəqəm epidemiyanın ilk gündən bu günə qədər qeydə alınmış maksimum göstəricidir və Rusiya Federasiyasında COVID-19'a yoluxanların sayı 2.375.546 nəfərə çatıb. Operativ qərargahın verdiyi digər məlumata əsasən isə bildirilir ki, son 24 saat ərzində Rusiya Federasiyasında 554 nəfər bu virustan vəfat edib və Rusiya Federasiyasında ümumi ölənlərin sayı isə 41.607 nəfərə yüksəlib. Sağalanlar barədə məlumat vermək istərdim. Qeyd edim ki, son 24 saat ərzində 29.502 nəfər bu virustan sağalıb. Ümumilikdə isə ölkədə 1.859.851 nəfər sağalaraq xəstəxanalardan evə buraxılıb. Rusiya Federasiyasında son sutka ərzində COVID-19 ölkənin bütün regionunda, yəni 85 regionunda qeydə alınıb. Ən gərgin vəziyyət isə paytaxt Moskvada və Rusiyanın mədəni paytaxtı sayılan Sankt-Peterburq şəhərindədir. Belə ki, paytaxt Moskvada son sutka ərzində 7.750 nəfərə COVID-19 diaqnozu qoyulub. Sankt-Peterburqda isə bu göstərici 4.000-ə yaxındır. Rusiyada mürəkkəbləşən epidemioloji durum fonunda ölkə prezidenti Vladimir Putin ölkədə epidemioloji vəziyyəti müzakirə etmək üçün müşavirə də keçirdi və müşavirədə Vladimir Putin qeyd etdi ki, gələn həftənin sonundan etibarən ölkədə kütləvi peyvəndləşmə aparılmalıdır. Və qeyd edim ki, Rusiya Federasiyasında artıq koronavirusa qarşı iki peyvənd qeydiyyatdan keçib. İlk peyvənd avqust ayında, digər peyvənd isə noyabr ayında qeydiyyatdan keçdi və ölkə prezidenti qeyd etdi ki, Rusiya Federasiyasında əhalinin peyvəndləşməsi pulsuz və könüllülük əsasında baş tutacaq və ilkin olaraq müəllimlər və həkimlər peyvəndləşəcək. Və qeyd edim ki, hansı peyvənd istifadə olunacaq bu həftə ərzində? Ölkə prezidenti qeyd etdi ki, avqust ayında qeydiyyatdan keçmiş Sputnik 5 peyvəndi istifadə olunacaq, çünki onun effektivliyi 95%-dir. Bundan əlavə, Moskva meri Sergey Sobyanin isə bildirib ki, artıq paytaxtda sabahdan etibarən insanların könüllü şəkildə peyvəndləşmək istəyənlərin qeydiyyatı başlayacaq. Paytaxt Moskvada isə ilkin olaraq müəllimlər, həkimlər və dövlət işçiləri qeydə alınacaq və yaxın 1-2 həftə bu siyahı genişləndiriləcək. Digər mürəkkəb bir vəziyyət isə yenə də qeyd etdiyimiz kimi Rusiyanın mədəni paytaxtı sayılan Sankt-Peterburq şəhərindədir. Belə ki, regionun qubernatoru qeyd edib ki, xəstəxanalarda COVID-19 xəstələri üçün ayrılmış yerlərin artıq 94%-i tam dolub, yalnız 6%-i boşdur. Bu səbəbdən ölkənin Sankt-Peterburq şəhərində müxtəlif qadağalar qüvvəyə minir və qeyd edim ki, dekabr ayının birindən Rusiyada idman zallarında, konsert zallarında, teatrlarda
yalnız zalın 25% tamaşaçılarla dola bilər. Ancaq 4 dekabrdan isə Sankt-Peterburqda artıq aviaparklar, zooparklar tamamilə fəaliyyətini dayandırır. Bundan əlavə Sankt-Peterburq şəhərində 30 dekabrdan 2021-ci ilin 3 yanvarına qədər bütün restoranlar, kafelər öz fəaliyyətini dayandıracaq. Həmçinin 30 dekabrdan 10 yanvara qədər Rusiyanın Sankt-Peterburq şəhərində heç bir muzey və kinoteatr fəaliyyət göstərməyəcək. Bundan başqa ölkədə, şəhərdə virusun yayılmasının qarşısını almaq üçün regionun qubernatoru turistlərə də səslənib və bildirilib ki, öz sağlamlıqlarını, yerli əhalinin sağlamlığını qorumaq üçün turistlər Sankt-Peterburqa gəlməkdən imtina etməlidirlər. Bundan əlavə onu da xatırlatmaq istərdim ki, Rusiya Federasiyasında artıq bir sıra 90%, hətta onu qeyd edə bilərəm ki, 90% təhsil ocaqları onlayn tədrisə keçiblər və ali təhsil ocaqlarının demək olar ki, hamısı artıq onlayn formada tədrisləri davam etdirirlər. Bu arada xarici tələbələr üçün də məlumat var. Rusiyanın Təhsil Nazirliyindən bildirilib ki, epidemioloji durumla əlaqədar Rusiyaya gələ bilməyən və distant təhsildə problemi olan tələbələr heç bir səbəblə ali təhsil ocaqlarından xaric edilə bilməzlər. İqtisadi məsələlərdən də məlumat vermək istərdim. Belə ki, Rusiya Federasiyasının baş naziri Mikhail Mishustin qeyd edib ki, regionlara yardım 2020-ci ildə Rusiya Federasiyası üçün 300 milyard rubliyə başa gələcək. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.